شيئاً ولا تظلم إلا ما كنتم تعملون إن أصحاب الجنة اليوم في شغل فاكهون Araşdırılmayıb, prokurorluğa da təqdim olunub və s. Rəsmə idman jurnalisti dedilər. Qəsdən dedilər ki, bilməsin ki, sifarişli bir qətildir. Rasim, baş daşında siz gördüyünüz şəkildə jurnalist jileti var əynində. İdman jurnalisti bu jileti geyindir. Həmişə bütün hadisələr o çəkərdi. Birinci o olardı. Xəstəxanadan rəngin kağızı yoxa çıxdı. Niyə yoxa çıxdı? Məncə hamıya məlumdur. Çünki həmin rəngin kağızı olsaydı bilinərdi ki, ölümcül zərbələr endirilməyib ona və Rasim Əliyev xəstəxanada öldürüldü. Lakin məhkəməyə həkimlər hətta şahid qismində cəlb edilməyib. Çoxlu suallar var, suallara cavab yoxdur. Rasimin qətlin sifarişçiləri əlbəttə ki, hələ də tapılmayıb. Ümid edilir ki, tapılacaq. Necə ki, Elman Hüseynovun qatilləri tapılacaq, sifarişçiləri tapılacaq Rafiq Dağının da. Rafiq Dağı demişkən, Rasim Əliyevin ölümü Rafiq Dağının ölümünə bənziyir. Mən deyərdim ki, eynidir. O da həmin xəstəxanada vəfat edib və həmin simptomlar olub. Ölüm eynidir. Ruhu şad olsun deyə bilmərəm. Rasimin ruhu onda şad olacaq ki, onun qətlin sifarişçiləri tapılıb cəzalandırılacaq. Azərbaycanda jurnalistlərə qarşı cinayətlər davam eləyir və bu cinayətlər daha çox sözün düzünü deyən, korrupsiyaya batan məmurları ifşa eləyən jurnalistlərə qarşı olunur. Həmçin Elmar Hüseynovu demək olar, Rafiq Tağını demək olar və digər jurnalistlər, hansı ki, hazırda həbsdədir. Niyə bütün siyasi partiyalar yığışıb gəlmir? İndi mən burada, Müsavat Partiyası buradadır. Mən belə başa düşdüm ki, bu... Digər partiyalar niyə biqayına yanaşırlar, vətəndaş cəmiyyəti, jurnalistlər? Bunun açıqlamasını mən istəyirəm, tapım ki, nədir, nə məsələdir? Biz ki, ideologiya, belə deyək də, bu demokratiya uğrunda şəhid vermiş insanları yadımızdan çıxartmamalıyıq. Onların yanında olmalıyıq, onların ailələrinin yanında olmalıyıq. Lakin biz görəndə ki, ətrafımızda öz dostlarımız bizə biqayına yanaşırlar, başqalarından biz nə gözləməliyik? Ona görə də bu çox narahat edici bir məsələdir. Mən düşünürəm ki, burada yüzlərlə, minlərlə bugün adam olmalıydı. Həmkarımızı yad eləməliydi. Adamlar yorulurdu, çəkilirdi, gedirdi, amma Rasim axıra kimi prosesləri gözləyirdi. Axıra kimi gözləyirdi ki, o şəkillərin çəksin, məlumatını versin. Yəni, Rasim həm də sədaqətli bir insan idi. Ruhu şad olsun. Mən hesab edirəm ki, Rasimin cinayəti açılmamış cinayətlər siyasındadır. Çünki həbs olunanlar bu hadisənin törədənlərdir. Amma hadisənin arxasında kimlər dayanıqda? Bugün onlar məlum deyil, məsuliyyətə cəlb olmayıblar. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.